zaman, növbəti zaman forması past simple, past simple. Necə düzəlir? Ya bu dostumuzun köməyi ilə ki, bizim Azərbaycan dilində feilin sonuna deyək ki, idi, dedi, nə bilmiyik, siz orada mış-mış-mış şəkilsin, əlavə edilsiz olub, hətta üb də vermək olur. Oldu, keçmiş zaman. İndi siz də deyəcək, qardaş, məndə iki şey eləyəsəm. Bir, sözün sonuna şəkilci verəsəm. İki, sözün özünü dəyişəsəm. Sözün özünü dəyişəsəm. Go, I go, mən gedirəm, I went, mən getdim, I come, gəlirəm, I came, gəldim, I lose, itirirəm, I lost, itirdim. Bax, bu feilləri nə etmək lazımdır? Əzbərləmək lazımdır. Özüm çalışım terminologiyanı az istifadə edeyim. Bu feillərin adı qaydasız feillərdir. Tamam, yəni uzun sözün qısası. Keçmiş sadə zaman ingilislərdə necə düzəlir? Ya şəkilçi ilə, ya şəkilçisiz. Ya idi şəkilçisi ilə, ya da idi şəkilçisi olmadan sözün özünü tullayıram keçmişə, dəyişir, başqa söz əmələ gəlir. Başqa feil olur, bax, onu əzbərləyəcəm. Onların da say, deyək ki, 100-dən çoxdur, bilmirəm nədir. Çox, lap çox da deyil. Əzbərləyəsiniz, yerdə qalan bütün feillər keçmişdə idi ilə düzəlcək və s. Tamam mı? Dahası, bütün şəxslərdə hamısında feil eynidir. Burada şəxsi kəməti görə uzlaşmayı yoxdur. Dedik, iki yoldan düzəlir, ya idi şəkilçisi ilə, ya da sözü özü keçmişdə dəyişərək. Yəni, ya qaydalı, ya qaydası feil. Regular, irregular. Okey. Mübtada yenə plus xəbər. Yəni, feil. Köməkçi feili did. Tamam mı? Did həm də do və does-ın keçmişi sayılır. İnkarda yenə mübtada feil arasında did plus not verdik. Did notun qısa forması didn't. Sualda köməkçi feil keçdi önə. Ki, köməkçi feil did. Tamam mı? Və did-dən istifadə edəndə feildən id düşür. Keçmişdə olan feil də özünün keçmişdə olan feil də özünün birinci formasına qayıdır. Tamam mı? Yəni kök məsdər formasına. İd düşdü, id düşdü. Birinci formaya qayıtdı, birinci formaya qayıtdı. You worked. Sən işlədin. You did not work. İşləmədin. You didn't work. İşləmədin. Did you work? İşlədin. You spoke. Danışdın. Danışmısan. Danışıbsan. Nə deyirsən? Nə? You did not speak. Danışmadın. You didn't speak. Danışmadın. Did you speak? Danışdın. Tamam mı? İndi bu da inkar sual qısa formada. Hər nəysə, öz-öz baxırsınız. Yəni, mübtada tacə feil. Sualda did önə keçdi. İnkarda you didn't. Üstəgər feil ya da did not. Üstəgər feil. Did gəldi, idi düşdü. Qaydası 2-dən 1-ə. Yəni, əvvəlki formasına qayıtdı. Qısa sual cavab. Did you like the book? Yes, I did. No, I didn't. Və nə vaxt istifadə edəcəyik? Keçmişdə baş verən hərəkətlər normaldır. Tamam mı? Keçmişdə ardıcıl baş verərsən. Sonra, zaman və şərt budaq cümlələrində. If, till, until, as soon as, before, after, hər nəyisə. Bunlardan sonra. As soon as the teacher entered, the lesson started. Müəllim içəri girən kimi dərs başladı. Keçmiş sadə zamanda bizim used to və would adında ifadələrimiz var, sözlərimiz var ki, bunlardan da istifadə edə bilərik. Bu nə deməkdir? Keçmişdə bir zamanlar, bir vaxtlar edirdim. Amma indi etmirəm. Nənəm bizə nağıl danışardı. Uşaq vaxtı bütün günü futbol oynayardım. Çizgi filmə baxardım. TRT-dən, Show TV-dən, 98-ci ildə TRT-1-dən tatil ekranı var idi yayda. Postayanda ona baxırdıq və axırda Altın Şehirlər adlı çizgi film var idi. Özümdən danışıram, 14 yaşım var idi. O multfilm, yəni çizgi filmdən çox xoşum gəldi həqiqətən. Cənub Amerika haqqında idi. Azteklərdən, Mayalardan, İnkalardan, Atlantidadan və s. Baxardım, amma indi baxmıram. Tamam mı? Məsələn, burada deyir ki, I used to play tennis. Tennis oynayardım. İndi bu used to-nun təsdiqi bu cür düzəlir.
Bəs onun inkarı sual necə düzəlir? Normal bildiyimiz past simple, yəni keçmiş sadə zaman kimi past simple. Yenə də did sualda qabağa keçir, mübtədanın önünə keçir, id düşür. İnkarda da did üstə gəl not, dalıcıdan fiil. Yenə də id düşdü. Tamam mı? Və zaman zərfləri, past simple-ın zaman zərfləri. İstəmədən bayaqdan keçmiş sadə deyirəm. Üzürlü sayın, past simple. Ago, last month, last week, last year, yəni last istənilən zaman zərfi, childhood, keçmişdən bağlı istənilən zaman zərfi, in 1900 çoxdanıcı illər, yesterday, the day before yesterday, tamam, birbaşa past simple və present simple isə bu past simple zaman zərflərindən ki, bir ikisi xaric perfect zamanları verməyin. Ümumiyyətlə, zaman zərflərini digər zamanlarla qarışdırmayın, malı mala qarışdırmayaq. Bu nədir? Bu bizim qaydasız feillərin siyahısıdır. Yəni, keçmişi past simple forması, iyili şəkilçisi ilə düzəlməyən feillərimizdir. Bunları nə edəcəyik? Əzbəliyəcəyik. Tamam mı? Məsələn, can, could, cut, do, did, done, get, got və s. Çoğalda bilərsiniz siyahının ki, mən bu qədər vermişəm. Tamam, bu qədər.